Ölkəmizdə yemçiliyin inkişafı həmişə diqqət mərkəzindədir və bu baxımdan böyük kənd təsərrüfatı rayonlarının üzərinə bir sıra öhdəliklər düşür. Salyanda da yem təsərrüfatı qənaət bəxşidir. Pambığı təxli bol olan Salyan rayonunda mütəmadi olaraq yem istehsalına da böyük önəm verilir. Məhz bu səbəbdən Salyan həm də yemçiliyin inkişafına təkan verən rayonlardan biri hesab edilir. Yonca bitkisi rayonun əsasən Ərəbqardaşbəyli, Kürqaraqaçlı, Şorsulu, Dayıkənd, Qızlağaz kəndlərində bəcərilir. 7 hektar kətanlı yonda sahəm olub. Yaxşı sentenər götürmüşəm. Hal-hazırda 2 hektarda əkmişəm sentyabrdakilər əkindi. Ondan da yaxşı məhsul gözləyirəm. 5 dəfə, 6 dəfə ixtisə yonca biçirəm. Yonca uzunömürlü və gəlirli bitki olduğundan insanların sosial rifahında əsas rol oynayır. Lakin fermerlər bəzən ot bağlamalarının satışından narazı qalır. 4500 ot əldə etmişdim. Satışında problemlər var. Çünki onun maya dəyəri səçiyin ödəmir. Biz gözləyirik fevral-mart ayını. O da qalıb havadan asılı olan üçlərdir. Ola bilsin ki, satada bilməyə qalsın. Hazırda rayonda ot bağlamasının bir ədədi 3 manat, 3 manat 40 qəpi arasında dəyişir. Təsərrüfat sahibləri bəzən qiymətlərdən narazı qalsa da, bu sahəyə maraq həmşəhi kimi yüksəkdir. Fermerdlər səpin zamanı yoncanın əsasən məhsuldar sortlarına müraciət edir. Rayon ərazisi üçün qızlağaç sortu daha çox xarakterikdir. Salan rayonunda son zamanlar yem bitkilərinə maraq artmışdır. Ona da qeyd edim ki, ümmətkən sahəsinin 22 min hektarı yonca sahələri təşkil edir. 22 min hektar yonca sahələrinin 4666 hektarı 2020-ci ildə əkilmişdir. Qeyd edək ki, yoncanın əkilmə və bəcərilmə dövründə fermerlərə müntəzəm olaraq dövlət dəstəyi göstərilib. Bundan başqa yerli mütəxəssislər də mütəmadi olaraq fermerlərə tövsiyələr verir. Əyyub Məmmədov, Kürçəli Məmmədov, Salyan